belə bir assosiasiya yaranır. Siz daha yaxşı bilərsiniz. 88-ci ildə Leontel Petrosyanın Kaçaryanın mübarizəsi məsələsi var idi burada. Ona oxşar bir mübarizəni də biz müşahidə edirik. Digər tərəfdən isə Ermənistan daxilində əməli başlı qarmaqarışıq vəziyyət var. Dünən də Ermənistan mediasında yayılmışdı. 4 istiqamətdə bunlar hərəkət edirdilər. Bəzi istiqamətlərdə sanki hərəsi əvvəlcədən planlaşdırılmış ssenarilə, bəziləri matəm mahnıları altında hərəkətlər, digərləri polislərlə mübarizə aparırlar. İşxan Sakateliyanın ətrafına gəncləri yığıb hərəkət edir. Belə bir planlaşdırılmış şəkildə atılan addımların sizcə gedişatı hansı yöndə olacaq? Ermənistanda nə baş verir? Ermənistanda siz qeyd elədiniz. Nə baş verir və bunun məqsədi nədən ibarətdir? Təbii ki, Nikol Paşinyan hakimiyyətini devirmək, keçmiş Koçaryan Sarkisyan cütlüyü və ona yaxın qüvvələrin hakimiyyəti yenidən ələ keçirməsi və Azərbaycanla nəzərdə tutulan sülh prosesini tormuzlanmaq, ümumiyyətlə onu dayandırmaq və Ermənistan üçün uyğun zəmin hazırlanmasına qədər və qlobal dəyişikliklərdə və geopolitik situasiyaya uyğun əlverişli mövqəni yaranana qədər prosesi uzatmaq. O ki, qaldı 1998-ci il Petrosyan və Koçaryan mübarizəsi məncə hal-hazırdakı mənzəriyə uyğun gəlmir. O baxımdan ki, o zaman prezident və baş nazir arasında Qarabağ məsələsinə bağlı ciddi fikir ayrılıqları vardı və Leontel Petrosyan, baş nazir Koçaryan və onun ətrafında olan Milli Təhlükəsizlik və Daxili İşlər Naziri Serik Sarkisyan və ordu demək, rəhbərliyi, o cümlədən müdafiə naziri Vazgen Sarkisyanın təzyiqləri və əslində təhdidləri altında istefaya getməyə məcbur edildi. Əslində silah altında. Bugün baş verənlər tamamilə fərqli bir mənzərəni bizim qarşımıza çıxarır. O baxımdan ki, Ermənistan müxalifəti bugün Nikol Paşinyanı əslində öz silahı ilə vurmağa çalışır. Çünki Nikol Paşinyan 2018-ci ildə biliriz ki, meydan hərəkatından gəldi və hakimiyyəti devirib. Onu ələ keçirdi. Hal-hazırda son bu ana qədər ki, prosesi izlədiyimizdə və bu mitinglərin bəzilərini canlı yayımdan, bəziləri sonra YouTube kanalında baxdığımızda, yəni şəxsən mən baxım, müəyyən qədər də başa düşürəm onların dilləri. Mən açıqcası əvvəlki dövrlərin qətiyyət və əzmini görmürəm burada. O cümlədən kritik bir say var. O say da əldə olunmayıb. Təbii, yəni bu etiraz aksiyalarına qoşulanların sayı və onların coşqusu və qətiyyəti. Yəni mən 2 gün öncəki o mitingə baxanda məndə o təəssüratlar yarandı ki, mitingə toplaşanlar sadəcə Nikol Paşinyanı etiraz edirlər, amma çox da fədəkarlıq etməyə hazır deyirlər. Və ümumən artıq aprelin 25-dən rəsmən bu proses başlayır və mayın 2-dən davamlı olaraq hər gün keçirilir, amma biz etirazçıların sırasının çox ciddi şəkildə genişləndiyini müşahidə etmirik. Əlbəttə ki, Nikol Paşinyan hakimiyyətdən devrilməsi üçün bir neçə variant nəzərdən keçirilə bilər. Biri ondan ibarət ki, doğrudan da Nikol Paşinyan da proseslərin uzanmağını istəyər və Azərbaycanla sülh danışıqlarının ləngidilməsi və digər qüvvələr kimi deyək ki, müəyyən qədər yenə də vaxt qazanmaq və əlverişli şəraiti gözləmək üçün istefaya gedə bilər. Yəni, bu ehtimal olunan cüzü də olsa variantlardan biridir, amma hər halda bir müddət əvvəl Nikol Paşinyanın nümayəndəsi bildirdi ki, onun belə bir niyyəti yoxdur, belə bir adım atdı. Belə bir hələ ki, niyyəti yoxdur. İkincisi ola bilər ki, doğrudan da bu etirazçılar kritik bir kütləni toplaya bilərlər, deyək ki, 50 minin üzərində 100 minin ətrafında olarsa və Nikol Paşinyan məcbur edilə bilər. Hal-hazırda bizim gördüyümüz mənzərə bunu deməyə əsas vermir. Üçüncü, əlbəttə ki, variant, bu mümkün olan variantlardan biridir. Bu, ordunun və digər təhlükəsizlik qüvvələrinin, hüquq-mühafizə orqanların bir sıra nümayəndələrinin iştirak etdiyi hərbi çevriliş ehtimalı, baxmayaraq ki, Nikol Paşinyan 2018-ci ildən sonra xeyli dərəcədə güc strukturları, o cümlədən ordu üzərində özünün nəzarətini bir xeyli təmin eləyə bilib, amma bütün hallarda, xüsusilə də ordunun daxilində Koçaryan Sarkisyanın xeyli tərəfdarı hələ qalmaqdadır və onlar söz sahibdə imkanları və potensialları yetər qədər var və digər tərəfdən nəzər alsaq ki, Ermənistan ordusunun rəhbərliyinin və zabit heyətinin mütləq əksəriyyəti Rusiya təhsillidir və bir çoxları, mühüm bir hissəsi Rusiya hərbi kəşfiyyatına bağlıdır və onlara Rusiyadan komanda gələcəyi halda onlar bu işə birbaşa demək qatıla bilərlər ki, bu burada
ehtimallar təxminən yarıya yarıdır. Və digər bir variant Nikol Paşinyana qarşı hansısa terror hərəkəti ola bilər ki, bu ermənilərin əslində milli dəyərlərindən biridir terrorizm. Yəni o baxımdan bu da istisna olunan variant deyil. Biz bunun ən böyük nümunəsini 1999-cu ilin oktyabrında Ermənistan parlamentində baş nazir və Milli Məclisin sədri daxil 11 nəfərin güllələnməsində gördük. Ki, yəni, bu da ehtimal olunan variantdır. Buna daha çox bu ehtimalları artıran məsələlərdən biri son zamanlar diqqət edilsə, həm Ermənistan mətbuatında, həm digər mənbələrdən yayılan məlumat bundan ibarət ki, Ermənistanda etiraz aksiyalarına qoşulmaq üçün artıq Daşnak Partiyası xaricdəki diasporanın köməyində müəyyən qədər artıq emisarları Ermənistanı ezam eləməkdədir. Və əlbəttə ki, oradan gələnlər əllərində gülçək etiraz aksiyasına qoşulanlar deyil. Onların böyük əksəriyyəti xüsusilə də Livan, Suriya və digər demək, bölgələrdə, qaynar bölgələrdə terror təlimləri keçmiş və bu fəaliyyətlərlə məşğul olmuş nümayəndələrdir. Bunlar Sefilyan, deyək ki, Montemelkonyan və tip bunların əslində davamçılarıdır. Bu, yəni ehtimal olunan variantlardan biridir. Amma bütün hallarda bugün Meryanın artıq mühasirəyə alınması və şəhərin iflic edilməsi mərhələsinə başlanıb. Hər halda görünən budur ki, Ermənistan hakimiyyəti bu proseslərdən narahatlığı var, amma hələ çox ciddi əndişə duyduğu hiss olunmur. Görünür ki, müəyyən qədər həm qlobal güclərin məsələ münasibətini bilirlər, eyni zamanda xüsusilə də polisin hələ ki, hakimiyyətə sədaqətinə arxayındırlar. Bu baxımdan hər halda indidən dəqiq bir şey söyləmək çətin olar. Amma xalqın seçimə gəldikdə isə xalq tərəfindən dəstəkləmək, yəni bu məsələni biz ötən ilin əvvəllərində də gördük. Daha doğrusu da bu ilin əvvəllərində də görmüşdük. Biz seçki prosesində Paşinyanın dəstəklədiyini gördük. Yəni əgər növbədən kənar seçkiyə gedəcəksə, xalq onsuz seçimini etmişdi. Yəni yenidən Qarabağ klanını seçəcəyi, bütün bu vədlərinə baxmayaraq, Qarabağ mövzusunu ortaya salmaqlarına baxmayaraq, yəni o küçəyə çıxan xalqın çox az bir qismi indiki, yəni daha doğrusu Qarabağ klanını dəstəkləyər. Yəni növbədən kənar seçkidə zaten onsuz seçimini edib xalq. Bəli. Yəni məlum məsələ sizə dediyiniz kimi kənar qüvvələrin göstərişi əsasında bu küçə bu qədər. Ermənistan cəmiyyətinin özü ciddiyyətli bir cəmiyyətdir. Əvvəla ona görə ki, Ermənistan cəmiyyəti təxminən 150 ildən artıq bir dövrdür. Bax bu nazist və faşist düşüncə ilə, ideoloji silahla silahlandırılıb və əslində onun beyni yuyulub, zəhərlənib. O baxımdan bugün baxdığımızda biz görə bilərik ki, Ermənistan cəmiyyətinin əksəriyyəti əslində müharibənin əleyhinədir. Hətta o mitinqə qoşulanların özləri qışqırmaqlarına baxmayın, yenə deyirəm, diqqətlə o mitingi izlədiyinizdə müəyyən qədər də erməni dilin başa düşürsünüz, görərsiniz oradakı reaksiyaları və o mimikaları görmək mümkündür. Hətta o etiraz aksiyalarının arxa planda lideri olan Koçaryan və Sarkisyanın özü daxil, onlar bugün nə savaş aparmağa, nə də bu savaşı udmaq kimi bir, deyək ki, heç ağırlarını da keçsinlər, o reallığı da qəbul edirlər. Əslində, Koçaryan kifayət qədər hiləgər bir şəxsdir və onun biz 44 günlük savaşdan sonra da mövqeyini görmüşdük. Amma erməni cəmiyyəti savaşın əleyhinə olsa da çox maraqlıdır ki, eyni zamanda onun elə əhəmiyyətli bir hissəsi Azərbaycanla sülhə hazır deyil. Və bu təzaddı, ziddiyyətli mövqe bundan ibarətdir. O ki, qaldı. Əlbəttə ki, siz doğru qeyd edirsiniz. Təxminən bir il qabaq Ermənistanda növbədən kənar parlament seçkiləri keçirilir və Paşinyanın partiyası, baxmayaraq ki, elə bir ağır məğlubiyyətdən çıxmış hakimiyyət idi, 70%-ə qədər səsləri aldı və bir demək, tək partiyalı hökuməti yenidən qurdu. Və burada da həm Koçaryan Sarkisyan kriminal rejiminin 20 illik Ermənistanda törətdiyi cinayətlər, korrupsiya, rüşvət və hüquqsuzluq ciddi bir şəkildə bu məsələlərə təsir edibsə, digər tərəfdən bizim diqqətdən qaçırdığımız bir məsələ var. Ermənistanda nəzərə almaq lazımdır ki, yerli ermənilər və Qarabağdan gələn ermənilər söhbəti bu son 30 ilin söhbəti deyil. Bu tarixən, bu 50 ilin, 100 ilin söhbətidir. Yəni, bunlar bir-birindən hər zaman zid olublar. Bax, merak ki, indi bu Miatsum şuarı deyilir, Arçaq filan o şuarlar qışqırılır və s. Və bu demək amildə var. O baxımdan bugün Ermənistan nə cəmiyyətinin nə də elə xüsusi belə fövqəladə bir hadisə baş verməyib ki, növbədən kənar seçkilərə gedilsin. Hətta mən Paşinyanın ya digər hansısa bir deyək ki, onu yaxın qüvvələrin
və yaxud hətta ehtirasçıların özünün belə yenidən növbədən kənara seçkilərinə getməyə bağlı bir diqqət edirsə tələbi yoxdur. Orada sadəcə olaraq Paşinyan istifa versin və hakimiyyəti bizə versin məsələsi ki, bu da alınası məsələ deyil. Əgər bu cür davam edəcəksə, gərginlik artacaqsa, əlbət ki, orada artıq vətəndaş qarşı durması ciddiləşə bilər. Və bugün yayılan məlumatlar bundan ibarət ki, hüquq-mühafizə orqanları rəhbərliyi Paşinyanın partiyasına və onun demək, yaxın silahdaşlarına qarşı demək, bir aksiyaların keçirilməsi məsləhət görmürlər ki, bu ölkədə demək, vəziyyəti daha da kəskinləşdirə bilər. Yəni, bu vəziyyəti kəskinləşdirməyin əsas məqsədlərindən bir qeyd etdiniz kimi, hakimiyyət davası, hakimiyyətə gəlmək, eyni zamanda Azərbaycanla olan sülh prosesini yubatmaqdır. Və bunun fonunda hazırda son gələn xəbərlər var. Paşinyanın açıqlaması var ki, Ararat Mirzəyanla Ceyhun Bayramovun görüşü olacaq, yaxın günlərdə gözlənilir. Bu istiqamətdə açıqlama gəlmişdi bir neçə gün əvvəl. Düşənbədə səhv etmirəmsə keçiriləcək görüşdə Sergey Lavrovun iştirakı gözlənilir, planlaşdırılır. Sizcə bu mitinglər fonunda, aksiyalar fonunda, eyni zamanda xarici işlər nazirləri səviyyəsində görüşdən real bir nəticə gözləmək olarmı? Yəni, xüsusən də müxalifətə, küçələrə çıxan və insanları həm də qızışdırmamaq üçün əks bir həmlə edilə bilərmi? Mən düşünmürəm orada qızışdırıcı bir şey olsa, olsa bir prosesdir başlandı və görünən odur ki, hələlik bütün o ziddiyyətli bəyanatlarına baxmayaraq, Brüsseldən sonra bir bəyanat, Moskva səfərindən sonra digər fərqli bir bəyanat verən Paşinyan bütün hallarda görünən budur ki, öz öhdəliklərinə ən azı Brüsseldən görüşündən sonrakı dövrdə müəyyən qədər əməl etməyə çalışır. Baxmayaraq ki, verilən vədlərin və götürülən öhdəliklərin bir çoxu yerinə yetirilməyib. Konkret olaraq Ermənistan tərəfi sərhədlərin demarkasiya, demilitasiyasından bağlı Milli Komissiyanın tərkibi müəyyən eləməyib. Konkret addımlar hələ ki bu istiqamətdə atılmır, amma bütün hallarda Mirzəyanla Ceyhun Bayramovun görüşməsi əlbəttə ki, müsbət bir addımdır və bu gələcəyə doğru müəyyən ümidlər yaradır. Amma biz nəzərə almalıyıq ki, o bayaq da qeyd elədiyimiz kimi, erməni cəmiyyəti uzun müddətdən bəri özünün yaratdığı xülyaların əsrinə çevrilib və bu 44 günlük savaşdan sonra bu reallıqları qəbul etməkdə çətinlik çəkir. Amma zaman-zaman bunu qəbul etmək məcburiyyətində də qalacaqlar və onlar başa düşməlidir ki, bu prosesi tormuzlamaq, yaxud onu dayandırmaq, buna əngəl olmaq, ən çox yaxud öhdəlikləri yerinə yetirməmək bu Ermənistanın özünə zərər edəcək. Oqtay müəllim, bir məsələ də maraqlıdır bizim üçün. O da Azərbaycan vətəndaşlarının da, mənim özüm müşahidə dairəmdə olan bir Azərbaycan vətəndaşlarının nəzərdə tuturam. Onların məsələ bağlı, belə təxmini götürsək, 3 istiqaməti var. Hansı ki, hardasa məntiq tapmaq olar bunu. Bu istiqamətlər özəl sizin fikriniz bizim üçün maraqlıdır. Birinci istiqamət budur ki, Ermənistanda baş verən proseslərdə müxalifətə açıq şəkildə desək, Rusiyanın bəzi qüvvələri var ki, hakim dairələrlə əlaqələri var, onlar dəstək verirlər və müxalifət hökuməti devirmək niyyətindədir və Rusiya tərəfdən bilirlər ki, müxalifət onlara yaxındır, ona görə də bu mövzuda Ermənistan daxili işlərinə qarışmırlar. Bu məsələnin birinci ssenarisi. İkinci ssenari deyirlər ki, yox, bu belə deyil, bunda artıq əmin o şəxslər arasında konfrontasiya yaranır. Deyirlər ki, burada Ermənistanın bəzi qüvvələri Rusiya ilə Azərbaycan münasibətlərinə mənfi təsir göstərmək üçün belə bir həmləyə gedirlər. Bu ikinci ssenari. Üçüncü ssenari isə ortada həm müxalifətin hökumətlə mübarizəsi məsələsində, Ermənistanın Azərbaycanla danışıqları uzatması mövzusunda Rusiya ilə paralel digər qüvvələrin də maraqlı olduğunu, bura Fransanı və Birləşmiş Ştatlardakı bəzi dairələrin, həmçində Ermənistan lobbisinin maraqlı olduğunu ortaya gətirirlər. Sizcə bu ssenarilərdən hansısa məntiqli ola bilərmi? Buradan nə çıxarmaq olar? Gözlə görülən məntiq ondan ibarət ki, Artur Vanessian hal-hazır ki, etiraz tədbirlərinin əsas iki təşkilatçısından birinin Moskvaya səfərindən sonra müxalifət aktivləşdi və konkret olaraq aksiyalara başlama haqqında qərar verdi. O baxımdan birinci kəsimin bir məntiqi var, ən azı görünən məsələlərə bir münasibətdir. Açıqcası ikinci variant o qeyd elədiyiz ki, Azərbaycan-Rusiya münasibətlərinin korlanması filan istiqamətində. Əlbət ki, Ermənistanda bu barədə düşünənlər də var, bu istiqamətdə addımlar da atan var, amma Ermənistanın daxilində ehtiraz aksiyalarının keçirilməsi və hakimiyyətə təzyiq edilməsi bu Azərbaycan-Rusiya münasibətlərinə o zaman təsir edə bilər ki, Rusiya Ermənistanın öhdəlikləri üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmək üçün ona yetəri qədər təzyiq etməsin. Təəssüf ki, biz hələ ki bu təzyiqləri də görmürük. O baxımdan Azərbaycanla Rusiya arasında bu məsələlərlə bağlı ciddi suallar var.
Azərbaycan ünvanlayacağını. Çünki ən azı 10 noyabr anlaşmasının 3 maddəsi bugünə qədər yerinə yetirilməməkdədir. Bu 4-cü maddə, bunu təkrar edəmək bəlkə də çox doğru olmaz, amma hər halda deməli, erməni silahlı birləşmələrinin hal-hazırda Azərbaycan nəzarəti altında olmayan hissələrdən çıxarılması məsələsidir. Digər bir məsələ, qaçqınların həmən ərazilərə, xüsusilə də keçmiş Dağlıq Qarabağ Muxtar Vilayət ərazisinə qaytarılması məsələsidir. Bu azərbaycanlılara aiddir. Çünki ermənilər Rusiyanın vasitəsilə geri qaytarılıblar. Hələ də bir nəfər Azərbaycan vətəndaşı, o demək 56 yaşayış məntəqəsindən birini də qaytmayıb. Və digər məsələ, kommunikasiyaların açılması məsələsidir. Azərbaycan Laçın yolundan ermənilərə sərbəst gediş gəliş imkanı verdiyi halda biz bu günə qədər də 17 ayda artıq Ermənistan tərəfindən demək Mehri üzərindən Zəngəzur dəhlizinin açılması prosesini müşahidə etmirik və bununla bağlı heç bir addım da atılmayıb. Yəni bunlar hamısı əslində təminatçı və bu üç tərəfli bəyanata qarantor ölkə kimi Rusiyanın üzərinə çox ciddi öhdəliklər qoyur və əslində Ermənistanın həm siyasi, həm iqtisadi cəhətdən bütün hallarda Rusiyadan ciddi şəkildə asıllığı var və Rusiyanın çox ciddi təsir imkanları var. Rusiya əslində Ermənistanı ciddi şəkildə məcbur edə bilərdi o zamanlarda. Mən o düşüncədəyim, etməyib. Rusiyanın öz marağı var təbii ki. Rusiya əslində bölgədə mənim qənaətimə görə nəzarət olunan gərginlik lazımdır. Azərbaycanla Ermənistan arasında hər zaman bax, müəyyən qədər bu gərginliklər olsun, Qarabağ ərazisində o separatçı qurum qalsın və o da bir, və bəli, sonunda Rusiya sülh məramlı kontingent adlandırılan hərbçilər burada qalsın və imkanı olsa onları hərbi baza statusu alsın və o həmən hərbçilərə beynəlxalq mandat alsın sülh məramlı kimi və burada uzun müddətə otursun. Rusiyanın əslində planları gizli deyil, bu açıq şəkildə də deyil. Belə başa düşə bilərikmi ki, Rusiya tərəfdən belə yanaşma nə qədər doğrudur? Rusiya tərəfdən başa düşürlər ki, əgər Ermənistan hakimiyyəti indiki vəziyyətdə qalsa və Azərbaycanla yaxınlaşma istiqamətinə gedərsə, həmçinin də Ermənistanın hökuməti qərbə istiqamət götürəcək. Belə bir yanaşma nə qədər? Əlbəttə ki, Rusiyada onun narahatlığı var. Amma siz diqqət eləyin, bu tək Paşinyan hakimiyyəti aid olan məsələ deyil. Siz xatırlayırsınız 2014-cü ildə bax bu Seyid Sarkisyanın dövründə belə Avropa İttifaqından demək yaxın qonşuluq proqram saziş imzalamağa hazır idilər. Sonra Putin Sarkisyanı Moskvaya çağırdı, onu necə sıxışdırdısa biz o mətbuat konferansı yaxşı xatırlayırıq. Qararmış halda çıxan Sarkisyan dil topuq bura-bura bu demək imzadan imtina etdi və Avrasiya Birliyi və s. Rusiyanın əlaqələrə önəm verəcəyini bildirdi və bu revanşistlərin xaç atası sayılan Vazgen Manukyan, keçmiş baş nazir və müdafiə naziri olan və Azərbaycan torpaqlarının işğalında önəmli rolu olan bir şəxs. Xatırlayırsa, 44 günlük savaşdan sonra iki dəfə onun eyni mövzuda açıqlaması oldu. O bildirdi ki, Ermənistan və Rusiya münasibətlərinin əsas halqası Qarabağdır. Qarabağ məsələsi həllin tapandan sonra artıq dedi ki, Rusiya burada ehtiyac yoxdur. Yəni, Rusiya bunu bilir, ona görə də Rusiya burada qalmaq üçün. Məyyən ona görə deyir ki, məyyən nəzarət olunan gərginlik lazımdır. Amma o ki, qaldı digər güclər. Avropa Birliyi Amerikadan verilən açıqlamalar bundan ibarət ki, onlar hal-hazırda iki tərəfli qaydada Azərbaycan və Ermənistanın bu danışıqlar, sülh danışıqlarının aparılmasından yanadılar və qısa müddətdə sülh danışıqlarında bir mərhələyə gəlmək və sülh müqaviləsinin imzalanmasını arzuluyurlar və xatırlayırsa, səhv eləmirəmsə, dünən Amerika Dövlət Departamenti belə bir açıqlama verdi. Yəni, ən azı Avropa və Amerika bugünkü durumda Ukrayna və Rusiya savaşı dönəmində ikinci bir cəhbənin açılmasında maraqlı olmadığını nümayiş etdirir. Amma Rusiya əlbəttə ki, ikinci cəhbəni istəməz açsın, amma eyni zamanda burada da onsuz hansısa bir prosesin getməyini istəmir və ona görə də mümkün qədər bu prosesi uzatmağa və əngəlləməyə çalışıb. Elə buna sözünüzə qüvvət olaraq Rusiyanın buradakı marağına dair vurğuladınız, Qarabağdakı mövcudiyyətini qoruyub saxlamaqla bağlı. Bu hadisələrin fonunda diqqət çəkə bir məqam qondarın Rusiya icması rəhbərinin baş separatçı Araya Kartunyanla görüşməsi məsələsidir. Sizcə indiki məqamda belə bir görüşün olması nəyəsə bir mesajdır bu və nəyəsə bir hazırlıqdır bu və rəsmi Bakının reaksiyası necə olmalıdır? 44 günlük savaşdan sonra siz diqqət edirsiniz, xüsusilə də Qarabağdakı o terrorçu separatçıların verdiyi açıqlamalar bu yöndə olub ki,
onlar bu ərazidə yerləşmiş Rus hərbçilərini təminatçı kimi görürlər və hətta o fikirlərə qədər getdilər ki, Rusiya güya Qarabağı birləşdirmək və s. kimi bu cür cəfəng fikirlər də söyləməyə qədər getdilər və Rusiyadan da əlbəttə ki, bu məsələləri dəstəkləyən rəsmi və qeyri-rəsmi deyək ki, ekspertlər səviyyəsində, siyasətçilər səviyyəsində biz insanları görməkdəyik. Baxmayaraq ki, Rusiyanın prezidenti Vladimir Putin Azərbaycanın ərazi bütövlüyünə bağlı dəfələrlə, xüsusilə də savaşın getdiyi dönəmdə bir mənalı mövqe qoyub. Ondan sonra Xarici İşlər Naziri Lavrov da bundan bağlı öz fikirlərini, Zaxarov və digərləri səsləndiriblər. Amma biz Rusiyada səsləndirilən bəyanatlarla həyata keçirilən əməllər çox vaxt təəssüf ki, ziddiyyət təşkil edir. O baxımdan bu görüşdə də əslində mesaj siz dediyiniz kimidir. Rusiya, Qarabağda Rusiyanın təsir zonasıdır və onlar, o separatçılar özləri Rusiya arxalanırlar və bugünkü oradakı o qondarma güya Xarici İşlər Naziri Babayanın açıqlamasında da o bildirir ki, güya Rusiya hərbçiləri burada nəinki 5 il, 10 il, 20 il bu məsələlər həll olana qədər qalacaq. Sanki bunun qərarı bu verilmiş kimi. Eyni zamanda siz Ermənistana diqqət eləsəz, xüsusilə də 44 günlük savaşdan sonra sanki Ermənistan da yükü özlərindən Rusiyanın üzərinə atmış kimi görünür. Yəni o baxımdan əlbət ki, orada əvvəla o qondarma güya hansısa Rus icması deyilən icma yoxdur, onu biz çox gözəl bilirik. Vaxtı ilə Sovet dövründə orada 1500-ə qədər Rus yaşayıb, onların da əksəriyyəti hərbçilər və ailələr olub. Orada az bir qismi, deyək ki, bir insanın əllərindəki barmaqların sayı qədər Rus qadın olub ki, ermənilərlə evlənib, orada qalıblar və oradakı Rus icması deyilən icmanın da başında çox maraqlı ki, bir Rus deyil, bir erməni durub. Rusiya vətəndaşı olan bir ermənidir. Yəni, o baxımdan, əlbət ki, o mesajlar var. Amma Azərbaycan öz yoluyla gedir. Orada kimlə mesaj verirsə, Azərbaycanın öz mesajları var. Xüsusilə də 44 günlük savaşdan sonra Azərbaycanın bir gündəliyi var. Bölgədə, Cənubi Qafqazda sülh, əməkdaşlıq mühitinin yaranması və Azərbaycan bunu bütün məkanlarda, işğal olunmuş ərazilərə, demək, tərəfdaş, dost və digər ölkələrin, şirkətlərin dəvət eləməklə bunu göstərir. Bundan başqa Azərbaycan-Ermənistan münasibətlərinin qaydaya düşməsi və sülh danışıqlarının aparılması, sülh müqaviləsinin imzalanması, qarşılıqlı şəkildə ərazi bütövlüyü və dövlət suverenliyinin tanınması istiqamətində addımlar atır və bu təşəbbüsdə, bu çağırışdadır. Bundan başqa son günlər Gürcüstan Xarici İşlər Naziri Bakıda səfərdə olanda ölkə başçısı xatırlayırsa, birə bir təşəbbüsünlə və təklifinlə çıxış elədi. Üç Qafqaz ölkəsi Azərbaycan, Gürcüstan və Ermənistandan ibarət bir əməkdaşlıq formatı yaradılsın. Təxminən bir zamanlar, bir 30 il öncə Baltikyana ölkələrin əməkdaşlıq modelinə uyğun bir modelin, yəni Qafqaz evi o zaman adlandırıldı, amma ona uyğun bir şeyin yaradılması, bir formatın yaradılması və yəni bölgənin sülh əməkdaşlıq məkanına çevrilməsi və bir də Azərbaycan və Türkiyənin təşəbbüsü və təklifi ilə üç üstə gəl, üç formatı təklif olur. Yəni bizim gündəliyimiz bəllidir. Amma qarşı tərəf bunu nəzərə almayacaqsa və öhdəlikləri icra etməyəcəksə, verilən sözdən qaçmaq və imza atılan öhdəliklərdən qaçmaq bu savaş səbəbidir. Biz savaş istəmirik, amma ermənilər və Ermənistan, xüsusilə də bu revanşist qüvvələr ki, orada durub danışırlar ağızlarına gələni, o Şuşadan qadın paltarı geyib qaçan Ohanyandan başlamış hamısı ki, güya ərazi iddiaları ilə sürürlər, yeni savaşla təhdid edirlər. Yəni, bu təhdidlər filan davam edəcəksə və öhdəliklər yerinə yetirilməyəcəksə, Azərbaycanın bu zərbəsi çox ağır olacaq.